vədinə, andına sadiq Ali Başkomandan. Ölkə başçısı İlham Əliyevin prezident seçilməsindən 20 il ötür. Meşəli qətliamında əli olan Vaqif Xaçaturyanın cinayətləri hadisə şahidinin dilindən. Soyqırımı şahidi İTV Xəbərə danışdı. Yaxın şərqi uzaqlaşdıran müharibə, İsrail-Həmas qarşı durmasında hər iki tərəfdən ölənlərin sayı durmadan artır. Üz-üzə qalanlar, MTK-larla sakinlərin bitməyən qalmaqalı. Salam, hörmətli tamaşaçılar. Suqovşan su anbarı aparılan təmir bərpa işlərindən sonra istifadəyə verilib. Tərtər rayonuna səfər edən Prezident İlham Əliyev su anbarının istifadəyə verilməsi mərasimində iştirak edib. Dövlət başçısı həmçinin Suqovşan qəsəbəsində istirahət parkının açılışında da iştirak edib. Səfərin təfərrüatları barədə növbəti buraxılışımızda məlumat verəcəyik. Azərbaycan torpaqlarını işğaldan azad edərək suverenliyini və ərazi bütövlüyünü bərpa etmiş dövlət kimi özünü təsdiqlədi. Ermənistanın işğalçı siyasəti ən ali qurumların belə ölkəmizə qarşı qərəzinə, ikili siyasətinə baxmayaraq haqq ədalət yerini tapdı. Təkcə Ermənistan deyil, onun havadarları da məğlub edildi. Ölkənin ordusu ilə birgə böyük Ermənistan xülyası da darmadağın oldu. Bu missiyanı uğurla yerinə yetirən ölkə başçısı İlham Əliyevin prezident seçilməsindən 20 il ötür, hər ötən gün hədəflərə doğru atılan addımlar xəyalları gerçək etdi. Unikal liderlik keyfiyyəti, mürəkkəb situasiyalarda operativ qərar vermə məharəti. Səmiyyəti ilə diqqət çəkən Prezident İlham Əliyev öz xarizması ilə şəfəqlənib. Böyük siyasət adamı Heydər Əliyevin ailəsində dünyaya göz açmaq, yüksək biliyi qazanmaq nə qədər üstünlüyü qazandırıbsa, hədəfə doğru bütün gücünü səfərbər etməyə bacarığı onu favorit edib. Sadə müəllimlikdən ən yüksək posta da yüksəldi. Əgər böyük qurucu Heydər Əliyev müasir Azərbaycanın etibarlı təməlini qoyubsa, layiqli siyasi varis ölkəmizin ərazi bütövlüyü və suverenliyini bərpa edib, müzəffər Ali Başkomandan kimi tarixə düşüb. İlham Əliyev beynəlxalq miqyasda da fəal idi. Nüfuzlu tribunalarda Qarabağ məsələsi ilə bağlı mövcud status quo-nu sərt tənqid edirdi. Şübhəsiz, siyasətçinin ən mühüm keyfiyyəti gələcək hadisələri düzgün qiymətləndirib vaxtında tədbir görməkdir. Dövlət başçısı ətrafda gedən dəyişiklikləri düzgün təhlil edib, böyük güclər arasında ölkəmizin milli mənafeyinə təminat verdi. Qonşulardan fərqli olaraq, odlar yurdu maraqların toquşduğu poligona çevrilmədi. Gözlənilən gün isə yaxınlaşırdı. Və həmin an, aprel zəfəri, günlük əməliyyatı yeni torpaqlar sevdasına düşən düşməni sarsıtdı. Bu, ərazi bütövlüyümüzün tezliklə bərpa ediləcəyinə bir işarə idi. Zəfər yolçusunu isə heç bir qüvvə saxlaya bilməzdi. Sözü, imzası olan Ali Başkomandanın ətrafında xalqın bir yumruq kimi birləşməsi düşmənin başının əzilməsində həll edici oldu. Müharibənin ilk günlərində Azərbaycanın tələyə düşəcəyini ümid edənlər yanıldı. Hərbi strateq müharibənin gedişatını tam dəyişdi. Düşmənin gözləmədiyi halda cənub istiqamətində uğurlu hücum Ermənistan ordusunun bel sütununu qırdı. Hər şey dəqiq hesablanmışdı. Biz nə vaxt, nəyi edəcəyimizi yaxşı bilirik. Ona görə bugün də bizim uğurlu əməliyyatımız artıq böyük nəticələrə gətirib çıxardı. Və nəyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Azərbaycan xalqı mənə inanır. Nəyi nə zaman etdiyini yaxşı bilən dövlət başçısı diplomatik savaşda da hücumdaydı. Qısa zamanda 30-a yaxın xarici media mənsubuna müsahibə verən Prezident İlham Əliyev həqiqətləri çatdırdı, qərəzli kütləvi informasiya vasitələrini susturdu. Rusiyanın aparıcı kanallarında Nikol Paşinyanla müzakirələr zamanı qarşı tərəfin nə qədər isterika içində olduğu da diqqətdən qaçmadı. 44 günlük zəfər savaşı ilə andını, atasının vəsiyyətini yerinə yetirən Prezident İlham Əliyev Ermənistanı diz çöktürdü. Bu, Şuşada əl qaldırıb oynayanlara yaxşı bir dərs oldu. Ali Başkomandan öz lovğalığı və hikəsi ilə erməni xalqına zülm edənlərə isə ismarışını belə verdi. Kaçeryan Sarkisyan, siz diz çöktünüz bizim qabağımızda. Siz buranı, bax, bu günə saldınız. Bütün işğal edilmiş torpaqları. Siz bu məscidi dağıtdınız. Və ikinci Qarabağ müharibəsi dövründə qaçdılar, gizləndilər. Burlarını belə soxa bilmədilər.
döyüş bölgəsinə. Bəs haradadır sizin qəhrəmanlığınız? Dedim ki, çıxardın dəmir dümürləri. Onun qiyməti yoxdur. Dövlətlərin təbiəti onun liderinin xarakteri ilə ölçülür. Paşinyan bütün günü xarici ölkə liderlərinə zəng edib imdad diləyəndə, Ali Baş Komandan yersiz zənglərə əhəmiyyət verməyərək gündəm oldu. Bütün təzyiqlərə baxmayaraq, bütün telefon zənglərinə baxmayaraq, bütün təhdidlərə baxmayaraq dedim ki, sona qədər gedəcəyik. Düşməni torpaqlarımızdan qovacaq. Elədik də, getdik də, qovduq da. İndi sərhədlərimizə özümüz hakimik. Lokal antiterror tədbirləri ilə suverenliyimiz bərpa edildi. 30 il soydaşlarımızın göz yaşlarına səbəb olan separatçılar Bakıya Əli Qandallı başı aşağı gətirildi. İndi isə əminəm ki, bölgəmizdə yeni vəziyyətin yaranması labüddür. Çünki kriminal xunta rejimi təslim olandan sonra artıq bu gərginlik mənbəyi, bu zəhər yuvası artıq tarixdə qalır. Və Qarabağda yaşayan erməni əhalisi də nəhayət rahat nəfəs ala bilər. Bəli, məqsədimiz aydındır. Azad edilmiş ərazilər minalardan təmizlənir, doğma yurda qayıdış həyata keçirilir. İlham Əliyevin iradəsi ölkəmizin müasir simasını müəyyənləşdirib, regionda yeni mənzərə yaranıb. Əməkdaşlıq platformasına çevriləcək Zəngəzur dəhlizinin də işə düşəcəyi xəyal deyil. Dəmir yumruqsa yerindədir. Ordumuz ən çətin, mürəkkəb tapşırıqları yerinə yetirmək gücündədir. Bəli, azad etdiyimiz ərazilərimizdə Azərbaycan bayrağı dalğalanır. Azərbaycan hüquqları işləyir. 30 il ərzində bu xalqın başına müsibətlər gətirənlər də Azərbaycan qanunları ilə mühakimə olunurlar. Sıradakı sujetimizdə Meşəlidə 30-a yaxın Azərbaycanlının qəsdən öldürülməsi və bir o qədərinin də xəsarət alması ilə nəticələnən soyqırımı aktının şahidi danışacaq. Müsahibimiz bildirir ki, məhkəmə qarşısında ağlayaraq timsah gözyaşları tökən Vaqif Xaçaturyan o soyqırımı törədənlərin birincilərindən idi. Abi, ay Allah. Hər kəs bu görüntülərlə tanınmışdı. Təhmiraz Məmmədovu. Erməni separatçılarının Meşəlidə Azərbaycanlılara qarşı soyqırımı törədərkən onlara qarşı durmağa çalışan 10 könüllüdən biri. Hadisələrin canlı şahidi deyir ki, Vaqif Xaçaturyanın Laçın sərhəd buraxılış məntəqəsində görüntülərini görər görməz tanıyıb. Meşəli döyüşlərində olanda orada bir iki nəfər yoldaş yaralandı. Mən Çingizi Elşadla elə salanda bir iki dəqiqədən sonra gördüm ki, ses gəldi bayırdan. Çingizi uzadırdıq yerdə, ayağı üzülmüşdü. Pekəyinə necə vurmuşdular? Sol budu ətdən üzülmüşdü. Tam orada tutanda evdə qışqırdım ki, mən bunu tanıyıram, bunun adı Vaqifdir. Onun hərəkəti, onun sifəti mənim yadımda qaldı. İçəri limon qatdı. Təhmiraz Məmmədov Xocalıda meyitləri daşıyarkən də Vaqif Xaçaturyanla üz-üzə gəlib. Keçmiş döyüşçü Meşəli soyqırımını törətməkdə təqsirləndirilən şəxsin xatirində qaldığına əmindir. Ona görə məhkəmədə yaxınlaşdım. Üzünə baxmalıydım, o məndən qorxmalıydı, deyir. Müsahibimiz Meşəlidə 27 Azərbaycanlının qəsdən öldürülməsi, 21-nin xəsarət alması ilə nəticələnən soyqırma aktını isə belə xatırlayır. Ondan qabaq mən döyüşlərdə olmuşdum. Bu mənim üçüncü döyüşümdür. Onlar bizim xalqı çox təqdir ediblər. Qadınlarımızı, bacılarımızı, qocalarımızı çox təqdir ediblər. Mən Xocalıda da olmuşam. Orada gördüyümü mən görmüşəm. Xocalı başı bundan dəhşət idi. Onda millətimizin belini sındırdılar. Millətimizi qorxuya saldılar. Keçmiş döyüşçü haqq ədalətin bərqərar olduğu, soyqırımına məruz qalan soydaşlarımızın, döyüş yoldaşlarının qanının yerdə qalmadığı üçün rahatdır. Xaçaturyan barədə yekun qərar verilənə dək bütün məhkəmə proseslərinə qatılacağını söyləyir. Deyir, gözünün içinə sonuna qədər dik baxacam. O da baxsın ki, etdikləri cinayətləri daim xatırlasın.
Azərbaycanın Qarabağ regionundakı Rusiya sülh məramlılarının formatı dəyişə bilər. Ola bilsin ki, Rusiya Qarabağda müşahidə missiyası formatında fəaliyyətini davam etdirsin. Azərbaycanın qələbə təcrübəsinə bugün dünyada çox böyük tələbat var. Bu fikirlər Qarabağ münaqişəsinin bitməsindən sonra Cənubi Qafqazın inkişafı mövzusunda Rusiyalı və Azərbaycanlı ekspertlərin iştirakı ilə onlayn formatda keçirilən dəyərli masada səsləndirilib. Daha ətraflı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov xəbər verir. İkinci Qarabağ müharibəsinin və bu ilin 19-20 sentyabr tarixlərində Azərbaycanın Qarabağda antiterror tədbirlərinin yekununda regionda yaranan yeni geosiyasi reallıqlar, rəsmi İrəvanın üçüncü ölkələri regiona cəlb etmək kimi destruktiv fəaliyyəti, Bakı-Moskva münasibətlərinin inkişafı və digər mövzular Azərbaycanlı və Rusiyalı ekspertlərin iştirakı ilə keçirilən tədbirin əsas müzakirə mövzusu olub. Qeyd olunub ki, Azərbaycan güc yolu ilə maraqlarını tam şəkildə təmin edib. Azərbaycan qalib obrazını bir daha təsdiqlədi. Hansı ki, müasir dünyada buna çox böyük tələbat var. Prezident İlham Əliyev bugün qələbənin simvoludur. Azərbaycanın qələbə təcrübəsində dünyada tələbat olduqca çoxdur. Heç də bütün ölkələr və güc mərkəzlərinin regionda baş verən dəyişikliklərə sevinmədiyini qeyd edən rusiyalı ekspertlər, rəsmi İrəvanın xarici oyuncuları təsir qüvvəsi kimi regiona cəlb etmək istədiyini bildiriblər. Cənubi Qafqaz regionunda xarici hərbi kontingentlərin yerləşdirilməsini istisna etməyin vacibliyini vurğulayan ekspertlər, Qarabağdakı Rusiya sülh məramlı kontingentinin fəaliyyətinə yenidən baxılmasını da mümkün hesab edirlər. Это вопрос двухсторонних уже отношений России и Азербайджана. Bu, artıq Rusiya-Azərbaycan iki tərəfli münasibətləri məsələsidir. Ona görə ki, Qarabağ Azərbaycan ərazisidir və burada Rusiya sülh məramlı kontingentinin mövcudluğu bundan sonra iki tərəfli razılaşma əsasında nizamlanacaq. Təxmin etmək olar ki, sülh məramlıların formatı dəyişsin. Qarabağın erməni əhalisinin Azərbaycan cəmiyyətinə inteqrasiya prosesində sülh məramlıların nümayəndəsinin iştirakı mümkündür. Ola bilər ki, bu müşahidə missiyası formatında olsun. Azərbaycanlı politoloq Eldar Namazov isə ölkəmizin ərazi bütövlüyünün tam bərpa olunması üçün kiçik bir detalın hələ də qaldığını xatırladıb. Bu barədə Azərbaycan prezidenti İlham Əliyev də deyib. Ermənistan hələ 7 sərhəd yanı kəndi qaytarmalıdır. Hansı ki bu kəndlər 86.6 min kvadrat kilometr əraziyə daxildir. Ermənistansa Azərbaycan ərazisini məhz bu həcmdə tanıdığını bəyan edib. Bu məsələnin həlli vacibdir. Çünki bu həll olmasa, gələcəkdə müəyyən problemlərə gətirib çıxara bilər. Ona görə də Ermənistan real olaraq Almatı bəyannaməsinə sadiq qalmalıdır. Digər Azərbaycanlı və Rusiyalı ekspertlər də son 3 il ərzində Cənubi Qafqaz regionunun təhlükəsizlik arxitekturasının xarici siyasət kursunun çox dəyişdiyini xüsusi vurğulayıblar. Fərid Əkbərov, ITV Xəbər, Moskva. İsrail-Həmas müharibəsində qəzada ölənlərin sayı 2300-ü keçib, İsrailin itkiləri də artmaqdadır. İsrail ordusu quru əməliyyatlarına hazırlığın tamamlanmaq üzrə olduğunu açıqlayıb. İsrail-Həmas qarşıdurmasında 9-cu gün. Yeni zərbələr, artan itkilər, qarşılıqlı raket hücumları davam etməkdədir. Fələstin tərəfi son olaraq hücumlarda 300 nəfərin həyatını itirdiyini açıqlayıb. Ümumilikdə qəzada ölənlərin sayı 2300-ü keçib. İsrailin itkiləri də artmaqdadır. Təkcə ölən hərbçilərin sayı 279 nəfərə çatıb. Bir sıra şəhərlərdə hava həyəcanı siqnalı verilib. Həmasın atdığı raket mərmiləri paytaxt Təl-Əvivin ətrafına düşüb. İsrail isə Qəzza zolağı ilə sərhəddə qoşun cəmləşdirməyə davam edir. Quru əməliyyatlarının başlaması am məsələsidir. Ordunun açıqlamasında havadan, dənizdən və qurudan koordinasiyalı əməliyyatlara hazırlığın tamamlanmaq üzrə olduğu bildirilib. Yeri gəlmişkən, İsrailin baş naziri Benyamin Netanyahu Qəzza yaxınlığındakı hərbiçilərə baş çəkib, onların növbəti mərhələyə hazırlıq səviyyəsi ilə maraqlanıb. Bu arada İsrail ordusu Qəzza sakinlərinə çağırışını yeniləyib. Həmas əhalidən canlı qalxan kimi istifadə edir. Biz Qəzza zolağının sakinlərini cənuba getməyə çağırmaqda davam edirik. Bu sizin öz təhlükəsizliyiniz üçündür. İsrail ordusu həmçinin cavab olaraq Hizbullah qruplaşmasının Livandakı mövqelərinə zərbələr endirməyə davam edir.
Bölgedeki gerginlik Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden'in İsrail'in baş naziri Benjamin Netanyahu ve Filistin lideri Mahmud Abbas'la telefon danışığında müzakirə olub. Bir sıra ölkələrdə isə İsrail ve Filistin'e destek aksiyaları keçirilib. Xəbər buraxılışımız devam edir. Şəmkir rayon Şəmkir-Kür yolunun Yeniabad kəndi ərazisindən keçən hissəsində yol nəqliyyat hadisəsi baş verib. Hərəkətdə olan avtomobillərin toqquşması zamanı nəqliyyat vasitələrindən biri yanıb. Hadisə nəticəsində sürücülərdən biri 2003-cü il təvəllüdlü Kənan Yusifov həyatını itirib. Onun sərnişini 2007-ci il təvəllüdlü Məhəmməd Hümmətov isə xəsarət alıb. Digər avtomobilin sürücüsü 1993-cü il təvəllüdlü Elşən Mahmudu da müxtəlif xəsarətlər alaraq Şəmkir rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Onların vəziyyətinin kafi olduğu bildirilir. MTK-larla sakinlər arasında anlaşılmazlıq hər gün eşitdiyimiz xəbərlərdəndir. Bu dəfə hadisə Sumqayıt şəhəri Nizami küçəsindəki 3 binanın sakinləri ilə evlərini almağa gələn MTK arasında yaşanır. Mən indi gəlibdi, küçüyə atır. Mən niyə küçüyə atırsan? Mən o evimi irahat evimdə niyə qoymursan öləm? Səmaya Cəfərovanın canını boğazına yığan səbəb mənzilinin alqı-satqısında MTK ilə razılığa gələ bilməməsidir. Tək o yox, Sumqayıt şəhəri Nizami küçəsindəki 3 binanın sakini eyni aqibəti yaşayır. Dediklərinə görə mahal MTK onlarla razılığa gələ bilmədən binanın ətrafını hasarlayıb. Onlar deyir ki, 20% evin ölçüsünə verəcək. Sonra fikirlərin dəyişilir, yox, 50 kvadrata qədər olanı 20-dən verəcək, 50-dən yuxarını 15-dən verəcək, 100 kvadrat olan 10. Yəni, onların bugün dediyin hesabı, yəni o qədər inamsız danışırlar ki, burada heç kim onlara inana bilməz. Ev almaq üçün 100 kvadrata ev açıqım gedim. Mənim ümidim yoxdur ki, mən 4 il yaşayacağım, heç nədə yaşım var qızım mənim. Mən 4 il yaşayacağım ki, mən gedim kvartdan qapılarda ölüm. Bir 50 adamı, 30 adamı razı saldı. And olsun Allah'a 21 qonşuyuq. Bir adam şey döyür, razı döyür. Bir adamı razı saldı. Buranda şirkətin bir şeyi var da, kimsə tutun bunu, gətir bizi danışdırır. Deyir, sən nöştansan, sənə deyir, 80 yaşım var, deyir, sən bir ayağın öydə, bir ayağın gördə. Elə sakinlərlə birlikdə yollandıq adı çəkilən MTK-nın ofisinə. Öyrəndi ki, Sumqayıt şəhər icra hakimiyyətinin məsul şəxsləri də elə buradadır. Amma çəkiliş aparmağımıza icazə verilmədi. Bizimlə bağlı qapılar arxasında danışmaq istədilər. Daha doğrusu istəmədilər bizimlə danışmaq. Ona görə qapını da özümüzə bağladılar. Bir xeyli gözləyəndən sonra özünü mahal MTK-nın nümayəndəsi kimi təqdim edən Qəhrəman Rəhimov bizi içəri dəvət etdi. Dedi ki, ərazidə tikinti işləri aparmaq üçün bütün rəsmi sənədlərimiz var. Bu məsələdə haqsızlıq edənlər sakinlərdir. Yəni, mənzillərin qarşılığında mövcud bazar qiymətindən daha yüksək məbləğ istəyirlər. Vətəndaşın bugünkü gündə mövcud vəziyyəti neçə kvadratdır, 2 otaqlı neçə, 3 otaqlı neçədir. Onun üstünə əlavə eləyib 20% faizimizi qoyub vətəndaşın evinə təmin eləyirik. Bu vətəndaşların ayrı-ayrılıqda mən və icra hakimiyyətinin nümayəndələri hamısı ayrı-ayrılıqda qəbul eləyiblər burada. Və icra hakimiyyətinin kəmisiya yaradılıb. İcra hakimiyyətinin nümayəndələri bu vətəndaşların hamısına ayrı-ayrılıqda vəziyyəti başa salıb ki, bu tək MTK-nın məqsədidir, bu ümumilikdə rayon rəhbərliyinin təşəbbüsüdür. Məsələ ilə bağlı Sumqayıt şəhər icra hakimiyyətindən isə bildirildi ki, MTK-ya ərazidə tikinti-söküntü işləri aparılması üçün razılıq verilib və tapşırılıb ki, sakinlərlə danışıq aparıb ortaq məxrəcə gəlsinlər. Ləman Mirzayı, Rəqsanə Nəzirova, Anar Ağazadə, İTV Xəbər. Və sonda halqavari günəş tutulması baş verib. Bu təbiət hadisəsi ayın planetimizdən ən uzaq nöqtədə və ya ona yaxın olduğu bir vaxtda yer və günəş arasında keçəndə baş verir. Halqavari günəş tutulması zamanı tam tutulmadan fərqli olaraq günəşin üzü tamamilə gizlənmir. Bunun əvəzinə ayın qaranlıq diskini əhatə edən günəşin konturlarında parlaq üzük təsviri yaradır. Nadir təbiət hadisəsini bir sıra ölkələrdə müşahidə etmək mümkün olub. Növbəti halqavari günəş tutulması 2046-cı ildə baş verəcək. Bu saatda bu qədər. Hadisələrin inkişafını İTV Xəbərin növbəti buraxılışında izləyə bilərsiniz.